Ağaclar kütləvi şəkildə quruyub, quruyan ağaclar isə yerə aşıb. Görüntülər dəhşət saçır. Kadrlar Göyçay rayonundandır. Göyçay Dövlət İdarəetmə Texnologiya Kollecində yaranan mənzərə ürək parçalayır. Belə ki, kollecin həyətində 200-dən çox eldar şamı quruyub. Yerli sakinlər ağacların qurq xəstəliyi olduğundan belə bir mənzərə yarandığını bildirirlər. Sakinlərinin sözlərinə görə, ərazidə əkilən şam ağacları bura xüsusi gözəllik verirdi. Hər tərəf yaşıllıq, kölgəlik olurdu. Amma son illər ağaclar kütləvi qurumağa başladı. Nə qədər su versə də, heç bir xeyri olmadı deyən sakinlər artıq bu ağacların onlar üçün böyük təhlükə olduğunu bildirirlər. Bir az külək, əsən kimi ağaclar yeri aşır. Hündürlükdə olan quru budaqlar, qozalar kimin başına düşsə ağır xəsarət yetirər deyir sakinlər. Bu səbəbdən də ərazidə yaşayan insanlar həyəcan təbili salır sakinlər bildirir ki, ağaclar tezliklə ərazidən kəsilərək götürülməlidir. Bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyi də rəy verib. Quruyan ağacların kəsilməsi ilə bağlı, amma nədənsə adiətli qurumlar ağacları kəsərək təhlükəni aradan götürmürlər. Sakinlər bildirir ki, ağaclar kəsildikdən sonra ərazidə yeni ağaclar əkilsə daha yaxşı olar. Üçünki bura həmişə yaşınlıq mənbəyi, oksigen mənbəyi olub.